Ha kızım. Gelmiş ha? Ha gel çağır buradayım. Sağ ol abilerim. Görebilirdim tek gələcəksən. Şəhəri yaxşı tanımıram. Ona görə rəfiqəmlə gəlmişəm. Hoş gördük. Hoş günüz olsun. Buyurun da, buyurun əyləşin. Keçin. Mənim adım Məryəmdir, ha bilməli. Ha. Nə gözəl. Bayaq telefonda da dedim, akşamın işi çıxdı, ona görə gələ bilmədi. Ona görə də nə sözünüz varsa buyurun, ha biləm. Bilirsiniz, məsələ ondadır ki, mən Habil deyirəm. O gün siz bizə gələndə İşlər elə gətirdi ki, siz mənə Habil zənn elədiniz, mən də söhbətin üstünə getmək istəmirdim. Əslində, istədim gəlişinin məqsədini anlayayım. Əgər orada səni mən yox, Habil qarşılasaydı, Akşinin adını eşidən kimi səni qapıdan qovardı. Bəs siz kimsiniz? Mənim adım Teymurdur. Mən Habil'in əmsi oluyum. İndi həm də qudasıyım. Habil'in kiçik qızı mənim evimdə gəlindir. Mən Cövdətin atasıyım. Yəqin eşitməmiş olmazsan. Hə, eşitmişəm. Adını Akşindən eşitmişəm, amma özünü görməmişəm. Mən tanıyıram. Cövdəti də tanıyıram, Ləman xanım da. Haradan? Rayonda tanış olmuşum. Sən rayonda yaşayırsan, qızım? Xeyr, Bakıda yaşayıram. İşimlə əlaqədar rayona köçmüşəm. Habil əmi, üzr istəyirəm. Teymur əmi. Məryəm, əslində Məryəm... Olar özüm deyim. Əlbəttə, buyur, buyur. Teymur əmi, mən Akşinin bacısıyım. Əs. Əs, mən elə bilirdim, Akşinin heç kimi yoxdur. Eşitdiyimə görə internatda böyüyüm. Bəli, düz eşitmişsiniz. Biz bir-birimizi elə bu yaxınlarda tapmışıq. Tamamilə təsadüf nəticəsində. Bəs valideynləriniz? Onlar da... Xeyr. Valideynlərimiz yoxdur. Bəs siz bir-birinizi necə tapdınız? Sadəcə maraqlıdır. Mən polis müstəntiqiyəm, Teymur müəllim. Uzun illər idi ki, onu axtarırdım. Şükür, bir gün tapmışam. Daha detallara varmağa məncə ehtiyac yoxdur. Onda yəqin ki, bir bazı kimi sizin xəbəriniz var. Akşin yazımın söhbətindən. Bəli. Akşam mənə hər şey danışıb. Bəs sən ümkər? Hə, bilirəm. Mənə də danışmışdın. Hə. Aydın məsələdir ki, Akşam sizə bu hadisənin yalnız özü gördüyü tərəfini danışıb. İstəyirsinizsə onun görmədiyi tərəfi mən sizə danışa bilərəm. Yorulmaqam sizi? Qətiyyəm. Xeyr, Teymur müəllim. Əksinə, maraqlıdır. Xahiş edirəm, danışın. Söhbət biraz uzun söhbətdir. Qoy bir deyin çay gətirsinlər. Bəş, bağışlayın. O, səni bura niyə çağırır? Əhvalat danışmağa.
mane olmayaq. Qoy hamısını danışsın. Səbəbə axırda bilinəcək.